Hər vaxtınız xeyir əziz izləyicilərimiz. Sizlərə 2006-cı ilin 7 yerli Toyota Corolla-sını təqdim edirəm. Avtomobilimizin mühərriki 2.2 turbo dizel, mexaniki sürətlər qutusu. Avtomobilin kuzasını qəti olaraq udarla söz gedə bilməz. Kosmetika tam olaraq qaydasındadır. Təkərləri əla vəziyyətdə. Kondisioner, peyç, hər bir şey işləşdir. Arxa salonla sizləri tanış edək. Gördüyünüz kimi salon tam olaraq qaydasındadır. Heç bir cırıq söküyü yoxdur. 7 yerlikli. Gördüyünüz kimi salon tam olaraq qaydasındadır. Bir daha qeyd edirəm. 2006 2.2 turbo dizel, mexaniki sürətlər qutusu, motor, korobka, peredok, rulavoy, çaşka, feredo hər bir şey tam olaraq qaydasındadır. Kondisioner peyç işləşdir. Avtomobilimizin qiyməti 12.900 manata. Kimə maraqlıdırsa səhifəmizə qeyd olunan nömrə ilə əlaqə saxlaya bilər. Səhifəmizə keçid edərək digər satışda olan avtomobillərdən də xəbərdar ola bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.